Müəlliflə tanışlıq. Nizami Gəncəvi. Nizami Gəncəvi Azərbaycanın görkəmli şair və mütəfəkkiri olmuşdu. Gəncə mədrəsələrində dərs almış, şəxsi mütaliə sayəsində orta əsr elmlərini mükəmməl öyrənmişdi. Ömrü boyu Gəncədə yaşamış, saray şairi olmaqdan qətiyyətlə imtina etmiş, halal zəhməti ilə dolanmışdı. O, xalqın istək və arzularını, müdrik fikirlərini yüksək sənət dili ilə ifadə etmişdi. Şərq ədəbiyyatı tarixində Nizami Gəncəvi ilk dəfə olaraq qadını yüksək insani keyfiyyətlərə malik, ülvi varlıq kimi təsvir etmişdi. Şairə görə yalnız əməkçi insan hörmət və məhəbbətə layiqdir. Nizami Gəncəvi həm də böyük vətənpərvər idi. Onun bütün əsərlərində öz xalqına böyük məhəbbəti aydın görünür. Dahi şairin əsərləri dünyanın bir çox xalqlarının dilinə tərcümə olunmuşdu.